Yoluxma sayında yenidən artım olarsa, yeganə yol sərt karantin tədbirlərinə gedilməsi və SMS icazənin bərpa olunmasıdır. Telegraf.com xəbər verir ki, bu sözləri həkim infeksionist Vüqar Cavadzadə deyib. O bildirib ki, bəzi insanlar artıq virusun varlığını yaddan çıxarıb. Son günlər yoluxma sayı 300 və daha çox qeydə alınır. Qarşıdan bayram gəlir. Belə günlərdə insanların bir-birinə qonaq getməsi yoluxmanın artmasına təsir göstərəcək. Düşünürəm ki, sərt karantinə gediləcək. Çünki bundan başqa alternativ yolumuz qalmır. Yoluxma durmadan artarsa, SMS icazə sistemi də bərpa olunmalıdır. Bu yüzdən insanlar ehtiyatla davranmalıdırlar ki, bayramdan sonraki dövrlərdə sərt karantin rejimində yaşamayaq deyə həkim sözlərinə əlavə edib.